Fənərbaxça klubu Super Liqada çempionluq mübarizəsində ağır zərbə alıb. İstanbul təmsilçisi 33-cü turda Sivas Sporla səfər maçında xal itirib. Sivas şəhərində keçirilən oyun 2-2 hesabı ilə bitib. Hərçənd ilk hissə Fredin qolu sayəsində qonaqların minimal üstünlüyü ilə yekunlaşıb. 57-ci dəqiqədə Fode Koyta tarazlığı bərpa etsə də, İrfan Can Kahvecinin qolu Fənəri yenidən irəli çıxarıb. Lakin baş məşqçi İsmail Kartalın futbolçuları qələbə hesabını qoruya bilməyiblər. Reymanay Sivas Sporu məğlubiyyətdən xilas edib. Ardıcıl 7 qələbədən sonra xal itirən Fənərbaxçı hazırda 2-ci yerdədir. 86 xalı olan kollektiv lider Qalatasaraydan 4 xal geri qalır. Qeyd edək ki, 34-cü turda Fənəri daha bir çətin sınaq gözləyir. Komanda aprelin 27-si keçiriləcək maçda doğma meydanda Beşiktaşla qarşılaşacaq.